Değerli dostlar, hər vaxtınız xeyir olsun. Yeni bir mənzil çəkməyə gəlmişik Xırdalan şəhərində, Heydər Parkının yanında. Yeni tikili 17 mərtəbəli binanın 6-cı mərtəbəsində ümumi sahəsi 62 kvadrat metrdən ibarətdir. Mənzil proyektlə bir otaqlı mənzildir və bir otaq şəklində də saxlanılıbdır. 2 otağa düzəldilməyib, amma cüzi xərc çəkməklə, məsəl üçün mətbəxi girişdə bu hissədə düzəltmək olar və yaxud da qonaq otağının qarşı hissəsində düzəltmək olar. Qeyd etdiyim ümumi sahəsi 62 kvadrat metr. Sənəd kubçası əldədir. Hündür mərtəbəli binalarda bu mənzilin satıldığı qiymətə ev yoxdur demək olar ki, əsasən də kubçalı binalarda. Təmir edilib və bir neçə illik yaşayış yoxdur. Yüngül restavrasiyaya ehtiyac var. Burada da geniş qonaq otağı yerləşir. 67.500 manat start qiymət təyin edilib və cüzi endirim nəzərdə tutulub. Ətraflı məlumat əldə etmək istəsəniz kanalımıza abunə olub bizi Instagram və TikTok səhifələrimizdə izləyə bilərsiniz. Və əgər sizin də satışda əmlakınız varsa bizə müraciət edə bilərsiniz. Bu günə bu qədər təşəkkür edirik. Sağ olun.